Dövlət Yol Agentliyinin agentliyindən yola düşüb bu plana düşüb. Çoxunu da çıxardıblar, yəqin ki, onları razılaşdırıb çıxarıblar. Mənə də valla elə qiymət oxuyublar ki, mən o pulla hara gedim? Mənim maaşım 540 manatdır. Yəni gülünc bir rəqəmdir, səhər gün orta axşam işləməyimə. Gülünc bir rəqəmlə mən bu evi tikmək üçün mən bütün ömrümü sərf eləmişəm. İndi də Unibanka 170 manat, o 540 manatdan 170 manat kredit ödəyirəm. 50 manat da kommunal olanda mənə deyirlər ki, çıxın, hara çıxım? Mən kirayəyə çıxım, hara, nə verim? Nə ilə dolanım? Mən bunu bir Allah bilir, bir özüm bilirəm ki, mən bu evi ərsəyə gətirmək üçün, bu yola gətirmək üçün nələrdən keçmişəm. Ac qalmışam, susuz qalmışam. Heç kimə dərdimi demədən bu evi ərsəyə gətirmişəm. İndi evladım da uşaqla bizdə qalır. Başqa yolumuz da yoxdur. Nə ev almaq perspektivimiz var, nə yol, nə bir torpaq almaq. İstəyirdim ki, həm buranın üstünü qaldıraram, uşağım üçün də bir ev tikərəm. İndi də gəlib mənə ilişəndə mən hara gedim? O kiçik məbləğlə mən hara gedim? Baxın, burada evlər tikilir. Burada bilmirəm hansı şeydir, evlər tikirlər. Mən başqa heç nə istəmirəm ki bunlardan. Məni buradan ya ev verin, mənim iş yerim piyada gedirəm. Bakmil metrosu bu evin arxasındadır. Bir 4 dəqiqəyə ora çatıram. Ulduz metrosuna 13 dəqiqəyə çatıram. Nərimanov rayon metrosuna 20 dəqiqəyə çatıram mən. İndi deyirsiniz ki, çıx o kiçik məbləğlə, çıx cəhənnəm ol, hara istəyirsən get, ginən gəlib qazı sökəcəyik, işığı sökəcəyik. İnterneti o gün gəlmişlər sökməyə ki, xəbər eləyiblər ki, əhali yaşamır. Mən əhali deyiləm, mən vətəndaş deyiləm, ay mənim dövlətim. Dövlət qurumu deyə məni buradan çıxartmaq istəyən, mən dövlətimə güvənirəm. Mənim dövlətim mənə sahib çıxmalıdır. Mən tək qadın olaraq, tək valideyn olaraq mən zülmlərdən keçdim. Mən əziyyətlər çəkib məni bu evi ərsəyə ac, susuz qaldım. Küçələrdən çörək götürdüm. Qonşular çıxartdılar, küçəyə çörək qoydular ki, toyuğa töksünlər. O çörəyi mən götürərək dolandırdım uşaqlarımı, hazırlığa qoydum. 2 dənə evlad oxutmuşam. O az maaşla, o az pulla mən vətənə də gözəl bir uşaqlar vermişəm. Yəni Yetişdirmişəm. Yetişdirmişəm. Belə komalardan çıxdı vətən fədailəri, yəni belə komalardan çıxdı. İndi mən də vətənimi, dövlətimi sevən bir insan olaraq mən də gəlmişəm. İndi məni çıxartmaq istəyirsiniz, pul da vermək istəmirsiniz. Və mən çıxmıram, çıxmaq demirəm ki, çıxmıram. Mən kiməm ki, mən dövlətin qoyduğu şeyə badalaq atım, nə bilim mən neyniyim. Gəl, imkanınız vardı, dövlət olaraq sənin imkanın var. Burada yataqxana var idi. Hər otağa 50 min verdilər. Deyirəm ki, orada hər otağa 50, deyir ki, o şeydə özəl idi. Deyirəm ki, dövlət bəyəm özəldən kasıb idi. Dövlət bəyəm özəldən acizdir, vətəndaşını razı sala bilmir. Mən bir vətəndaş olaraq, mən bu ölkənin vətəndaşı olaraq şərəflə, ləyaqətlə yaşayan bir qadınam bu həyatda. Niyə mənim razı salmırsınız ki, mən də çıxım rahat olum? Tamam, mən uzağa getmək istəmirəm. Mənim iş yerim buradan bura yaxındır. Hara gedim? Mən o maaşla hara gedim? Sanki məni öldürmək istəyirsiniz. Sanki mənim o bağanı ya öldür, ya arxası üstə çevir. Məni buradan atmış, elə bil ki, öldürmüş kimi bir şeysiniz. Xanım, hardan gəlirlər? Hansı qurumlardan gəlirlər sizə Baxın, deyirlər çıx buradan? Avtomobil Yollar Agentliyidir. Mənə bildiriş göndəriblər. Baxın. Ki, xahiş eləyirik buradan çıxın. Neylə çıxım? Mən sizdən sual eləyirəm Salih Məmmədov. Mən sizdən xahiş eləyirəm. Mən sizə gəldim. Ərizə ilə müraciət eləmişəm, hələ cavab yoxdur. Ayın 3-ündə müraciət eləmişəm ki, mən sizdən xahiş eləyirəm. Mənim bu ərazidə ev almağıma yardım eləyin. Yardım deyəndə ki, mən yardım istəyən adam deyiləm. Mən ac qalmışam, heç kimdən yardım istəməmişəm. Mənim bu haqqımdır, evimdir. Mən zülmlə bunu ərsəyə gətirmişəm. Mən sizdən xahiş elədim ki, bu ərazidə mənə ev almaqda. Yaxşı, tamam, buradan ev verin. Ev vermirsiniz bu qiymətdə mənə pulum verin ki, mən də buralarda ev alım da uzağa getməyim. Mən də yazdığa Xanım, neçə ildir burada yaşayırsınız? 20 ildir mən burada yaşayıram. 20 ildir bu ərazidə yaşayırsınız. 20 ildir mən can tökmüşəm, qan tökmüşəm burada, can qoymuşam. Bu məsələ ilə bağlı hara müraciət eləmisiniz? Valla dövlət avtomobil yollarını getmişəm. O gün getmişəm prezident aparatına. Dedilər ki, burada həm qəbul yoxdur, həm də ayın birində iş başlayacaq. 11-11-ə də zəng elədim ki, bəlkə prezidentin qəbuluna. Prezidentin deyil də, yəni onun Prezident köməkçilərinin, hə, administrasiyasına. administrasiyasına qəbula yazdım. Oradan da cavab verdilər ki, sıra dolub. Sıra dolub, mən kimə müraciət eləyim? Ay mənim dövlətim, ay mənim sevdiyim dövlət, sevdiyim vətən, mən hara gedim? Mən bu durumdayamsa mənə dövlət sahib çıxmalıdır. Mənə dövlətim sahib çıxmalıdır. Mən bu dövləti sevən biriyəm. Yəni hara gedim? Mən sual verirəm sizə, mənə cavab verin ki, mən o 540 manatdan 200 170 manat ora ödəyirəm, 50 manat da kommunal ödəyirəm. O pulla mən hansı kirayə? Xanım, sizə nə qədər məbləğ verilir bu ev buradan köçməsi ilə Valla bağlı? 115 min deyiblər ki, 115 min verir, amma baxmışam da hər yerə baxıram. Mən iki ailə yaşayıram burada. Hara gedim? O pulla baxmışam, ev yoxdur. Bax 450 mindir bu evlərin qiyməti. Mən demirəm ki, mənə 450 min verin. Sonra deyərsiniz ki, 600 min verirdik, çıxmadı. Əsla deyil. 70%-ni verin oranı. Tamam, 250 min verin, mən çıxım da. Mən sizdən demirəm ki, mənə milyon verin, milyonçu olum. Lazım deyil. Mən elə ev almağa məbləğ verin, bəsimdir. Mən yetərlidir. Yəni baxın, gəlib söküblər buranı. Bax, Göstərin sizə deyim. zəhmət olmasa. Baxın, gəlib söküblər. O günlər gəliblər, söküblər orucluq ayında. Divar divara yapışıqdır. Deyirəm ki, bu ərazini sökmək olmaz axı. Hələ mənə bütün insanlar çıxarılmalıdır, sonra sökülməlidir. Niyə mən indi oradan bir traktoru atıb Gəlin su yaxınlaşın göstərin, mən zəhmət Bax olmasa. bu divar bizim divardır, qonşunun divarı ilə yapışıqdır. Traktor atıb söktülər oranı. Bu divar Su sizin qırıldı. divardır. Oradan interneti qırdılar. Hə, bax bu divar mənim divarımdır. Yapışıb yapışdırıblar, yəni yapışıqdır da, yəni divar divara. Burada ev olubdu. Bura ev idi. Gəldilər traktorla söktülər, söktülər. Suyumuz iki dəfə qırıblar. Özümüz düzəltdirmişik. Oradan da gəlib interneti qırıblar. Oradan interneti kəsməyə gəliblər o günlər. Deyirəm ki, interneti niyə kəsirsiniz? Mən burada yaşayıram da, adamam axı məndə. Burada yaşayanlar hara getdi xanım? Valla mən bilmirəm ki, hara getdilər. Xəbərim yoxdur hara getdilər. Onlara yaxşı məbləğ verdilər, onlar da getdilər. Yaxşı məbləğ deyəndə nə qədər verdilər Valla onlara? orada dedilər ki, 400 min bir 400 min birinə Bəs veriblər. sizə niyə o qədər verilir? 110 min. Mən bilmirəm, məndən xoşları gəlmir. Mən tək qadınam. Mən bilmirəm. Nəyim xoşlarına gəlmədi? Mən neynədim? Nə yapdım? Mən də insanam, vətəndaşam da, yəni niyə görə verin pulumu çıxım da başınıza dönüm. Mən sizə neynirəm bəyəm ki? Mən heç kimə heç nə eləyən biri deyiləm. Heç bir qonşuya ziyanım gələn biri deyil. Heç bir vətəndə heç bir quruma nə şikayətçi olmamışam bu vaxta qədər, nə də ki heç bir pul üçün heç bir qapını döyməmişəm. Bəs siz nə qədər məbləğində tələb edirsiniz ki, Valla mənə pul verin? 250 min versinlər ki, 450 mindir bu da bu evlərin qiyməti də. Mən Siz demirəm ki, 250 min manat pul 250 istəyirsiniz. yox, 250 min verin, mən də bir normal ev alım, həm uşağıma, həm özümə bir yerdə alaq heç olmasa yaşayaq da adam kimi iş yerimə yaxın olsun da. Mən də uzağa getmək istəmirəm axı. Mən gedib mən nə bilim mən haralara Savalana, Mavalana çıxmaq istəmirəm axı. Hə, oralarda var o qiymətə ev. Özləri də bilir nə qiymətədir evlər. Heç bilmirlər, gözəl Xanım, bilirlər. siz avtomobil yollarının AGT-nin rəisi Saleh Məmmədov Salih Məmmədovdan müraciət eləmişəm. müraciət edib deyirsiniz ki, mənə ev verin, yaşayım. Mən bu yaşda gedib kirayə qala Vallah da, bilmərəm. hə, Allah. İş yerim buradır, buradan uzaqda Hə, yaşaya bilmərəm. Elədir, elədir. Bir daha müraciətinizi eləyin. Yəqin ki, kanallarınız vasitəsilə sizin müraciətinizə Saleh Məmmədov, mən Buyurun. sizə ərizə ilə müraciət eləmişəm. Hələ cavab gəlməyib. Güman eləyirəm, ümid eləyirəm ki, siz mənə müsbət cavab verəcəksiniz. Mən xahiş eləmişəm ki, mən bu ərazidə ev almağıma yardım eləməyin. Mənə elə məbləğ verin ki, mən bu ərazidən ev ala bilim. Uzağa getməyim. Mən bu yaşıma qədər burada can qoydum. Uşaqlarımla bərabər əlləşdim, vuruşdum ki, bir ev əmələ gətirim ki, insan kimi yaşayım içində. İndi insan kimi yaşamağa başlayanda da gəldiniz ki, sökürük. Sökürsüz, tamam, mən bir söz demirəm. Amma heç olmasa məni razı salın da. Yəni 450 minə demirəm ki, mənə 450 min verin. 250 min verin çıxım da. Mən bir söz demirəm ki, çıxıram. Xanım, Vallahi çıxıram. əşyalarınızı toplamışsınız. Əş- Nə vaxt razılıq versələr, Bəli. siz getməyə hazırsınız. Getməyə hazıram. Mən bir Amma söz kirayə demirəm. getmək istəmirsiniz. Kirayə mənim pulum yoxdur ki, gedim. Xanım, pulum olsa gedərəm, amma hara gedim? Necə gedim? Həmin mən- o puladakı yaxınlıqda iş yerinə yaxın ev ala bilməzsiniz. Yox, mümkün deyil. Valla Hə. baxmışam, qiymətlərə baxmışam, maraqlanmışıq. Yəni ki, çıxdıq, baxdıq qızımla, özümlə. Yoxdur bu evlər. Bax deyirəm də ağzımın içində tikilən evdir də. 4 3 otaqlı bir evim var. 3 otaqlı da burdan alın verin. Mən heç pul da istəmirəm. Mən sizin pulunuzla varlanmaq istəyən biri deyil, sizin deyil. Yəni mən indi öz haqqımı istəyirəm. Başqa heç kimdən heç nə bu vaxtacan istəməmişəm. Heç bir qurumun qapısını döyməmişəm, heç kimdən şikayət eləməmişəm. Yəni belə. Xahiş eləyirəm Salih Məmmədovdan mən nəzərə alsın, yəni Oldu xanım. Yəqin